2023. ile Zamex'le 23 hediye ile girmeye ne diyorsunuz? 23 galibden biri olmak istiyorsansa site ve mobil tətbiqimiz vasitəsilə qeydiyyatdan keç ve sifarişini ver. Kampanyanın şərtləri: Zamex'le minimum 3 sifariş ver. Instagram sayfamızı izlə. Dostunu şərh bölməsinə işarələ. Birinci yerin qalibinə notebook, ikinci yerin qalibinə televizor, üçüncü yerin qalibinə isə skuter hədiyə olunacaq. Digər yerlərin qalibləri dəyərli hədiyələr və telebalans qazanma şansı əldə edəcəklər. Kampaniyamız 9 yanvar tarixinə dək davam edəcək. Zamex, operativ kargo.